Türkleri Hacbiyyəlinin Leyli və Məcnun operası ilə başladıq və Türk soyun müxtəlif ölkələrindən Türk dilli xalqlarının nümayəndələri öz məharətlərini burada nümayiş etdilər ən yüksək səviyyədə. Onları Kazakstandan gələn Estrada Simfonik Orkestri müşayiət etdi. Gördünüz burada mahnılar da oldu, solo ifalar da oldu, rəqslər də oldu və bunlar hamısı Türk xalqlarının zənginliyini, onun gözəl mədəniyyətini burada göstərildi. Bilirsiniz ki, Türk Soy Şəkili Türk dünyasının mədəniyyət paytaxtı elan etmişdi. Bu fakt bir daha bu festival vasitəsilə təsdiqini tapmış oldu. Bir daha qürurlu deyə bilərik ki, bu qədim və tarixi abidələri ilə məşhur şəhər və onun insanları göstərilən etimadı yüksək səviyyədə doğrultdu. Bu bayram münasibəti ilə bütün şəkilləri təbrik etmək istəyirəm.